Salam hörmətli 9-cu sinif şagidləri. Mətnimiz, e, hə, mətnimizi işləmişdik. Biz indi 46-cı səhifədən e, 47-48-ci səhifəyə keçdik. Biz qrammatikanı, e, tapşırıqlarını edəcəyik. Dərsimiz zərfliyi haqqında idi. Zərfli haqqında məlumat toplamısınız. Yəqin ki, mən e, zərfliyin növləri haqqında artıq məlumat. Qısa məlumat istəyisiniz, verim ki, yəni zərfliyin Deməli, altı mənə növi var. Təzəlik zərfi, zaman zərfi, yer zərfi, kəmiyyət zərfi, zərfliyi daha doğrusu, səbəb və məqsəd zərfliyi. Və yaddan çıxarmayın. E, Zərfləm zərfliyin, baxın burada fərqi nədir? Ümumiyyətlə zərf bilirsiniz ki, morfolojiya də öyrənir. Zərflik sintaksis də öyrənir. Zərf bir nitq hissəsidir. Zərfliyi isə cümlə üzüdür. Yəni pağ bunların fərqini artıq siz burada öyrənmiş olacaqsınız ki, yəni zərf zərf və zərfliyin fərqi odur ki, deməli zərf cümlə zərfli cümlə üzüdür, zərf isə nitq hissəsidir. Sərf morfoloqiyada zərfliyin hissə sintaksisdə öyrənilir. İndi bu zəfliyin e, biz növləri haqqında e, deməli məlumat verdik. Yəni tərzlə kəss tərzliyi, zaman zəfliyi, yer zəfliyi, kəmiyyət, səbəb məqsəd zəfliyi. E, deməli, nəinki tərzləşə zərfi var idi. Məsələn deyir ki, gözəl, gözəl. Məsələn e, danışırdı. Gözəl danışırdı. Düzdürmü? Yəni yaxşı danışırdı belə deyək. Yəni burada gözəl qoymayım qoy, cümlə daha düzgün alınsın də. Məsələn dan deyim ki, yaxşı danışırdı fikir verin, yaxşı danışırdı. Necə danışırdı? Yaxşı danışırdı. Artıq bu təz zərzəkət zərfliyidir. Niyə? Çünki feilə aiddidə. Yəni danışırdıya aiddidə. Deməli bu artıq təz zərzəkət zərfliyidir. Və yaxud da deyirəm ki, çox oxu. Düzdür? İndi burada çox. Çox, e, fikir verin. E, çox nə ola bilər? Bir təyin ola bilər, cümlə üzvü deyirəm ha. Digərsə miqdar sayı ola bilərmi? Yox, mən cümlə üzvü deyirəm. Bir təyin ola bilər, təyin ələsin. Nə qədər oxu? Yəni Nə qədər olma mənasında çox birək var, miqdar zərfliyi, yəni kəməz zərfliyi. Amma burada, burada nəyə aiddir? Fəile aiddir də, düzdüm? Yəni oxu fel deyilmi? Oxu felinə aiddin ouna görə bu artıq miqdar zərfliyi oldu. Məsələn, yaxşı danışırdı. Burada nə idi? Tərcəhə zərfliyi, çünki fəile aidd idi, düzdür? Amma məsələn, tələb edirəm ki, yaxşı oğlan, yaxşı oğlan. Həmin dəqiq deyəcəksiniz ki, artıq yaxşı oğlan, e, deməli təyindir, çünki yəni ismi təyin edir bəgə də feli təyin eləm. Belə də ismi təyin edəndə təyin ola bilər. Amma fel adı olan da artıq zərfli ola bilər. Çünki biz deyirik ki, zərfli nədir? E, yəni zərflik hərəkətin tərzini, yerini, zamanını, miqdarını, e, səbəbini, məqsədini bildirir. Yer zərfliyi adi bildiyimiz rahatdır. Yəni yerini bildirsin. E, deməli Səbəb-məqsəd zəfliyi ki, artıq mən əvvəlki videoda, baxa bilərsinizsə, məqsəd zəfliyinin 2 dənə fərqi haqqında məlumat vermişəm ki, o fərqlilik elə bütün, yəni çaşınlıqlarınızı bitirəsə, yəni çaşmayacaqsınız artıq sizə məqsəd zəfliyini qatışdırmaq. Yəni səbəb zəfli hərəkətin səbəbini, məqsəd zəfli məqsədini bildirir. Bunu bilirsiniz. Amma səbəb zəflinin məqsəd zəflinin fərqi nədir? Səbəb zəflindəki iş, iş hadisədəkişdən əvvəl baş verir. İndi deyəcəyəm ha necə oldu? Yəni səbəb zəfini dedim ki, iş e, hərəkət -hər, belə iş xəbərdəki işdən e, əvvəl baş verir. İndi gəlin təqşişlərə baxaq, görək nədir. Cümlədəki fərqləndirilmiş e, ifadəni sintaktik baxımdan təhlil edin. Beləliklə cinayətkar güldəstdə bir-birinə zidd mövqe tutmuş iki əməliyyat e, müvəkkilinin hansının daha düzgün üsulla işlədiyini aşkara çıxarmaq üçün qəlbə bir məhlek e, daxil edilmişdir. Fikir verin, fərqləndirilmiş söz bax budur, düzdürmü? Əməliyyat e, deməli vəçkilinin hansının, yəni daha düzgün işləndiyini aşkara çıxarmaq üçün. Düzdürmü? İndi siz fərləndirilmiş sözə fikir versəsəz, üçün var. Üçün qoşulurdu bir səbəb zəfliyinə, bir məqsəd zəfliyinə. Mən isə demişdim ki, qısa qaydada demişdim ki, uşaqlar, deməli, əgər harda ki gördüz ki, dıq şəkilçisinə, dıq bilirsiniz, nəyin şəkilçisidir? Felin isfət şəkilçisidir. Dıq şəkilçisinə üçün ötrü qoşulubsa, bilin ki, bu səbəbdir indi dqa üçün ötürü qoşlanda səbəb olur. Maqa üçün ötürü qoşlanda məkzə səhli olur. Burda maqa qoşulduğu üçün artıq nə olacaq? Məkzə səhli olacaq. İkincisi, cavanlar artıq e, deməli şirin rənginə çalan kürün sahillərindəki çollanlar arasında gecə-gecə şirin söhbət edirdilər. Fikir verin, burada dedik ki, söhbət edirdiləri bir xəbər götürəcəyisiz. Niyə diyirsiz? Edirdiləri xəbər götürməyin yox. All, et, bil. Burada artıq ikisini bir yerdə götürəyəqoy. Yəni ə, götürdük burada, deməli, söhbət edirdiləri 1. Necə söhbət edirdilər? Şirin söhbət edirdilər. O elə bil bilirsən ki, tərkib yaradacaq da artıq birdə. Onda görəsən söhbət edəndə birjutacaq. Ondan sonra növbəti təzə dil açınmağa başlayan gündər elə Şirin danışırdı ki, necə danışırdı? Şirin artıq yenə burada nədir? Tərzi, hərəkət zərfliyidir feyl aət özünüz bilirsiniz. Mənim üçün gecə gündüzün, yayla qışın fərqi yoxdur. Fikir verin, burada 3 il var. İndi deyəcəksiniz ki, axı 3 il ötürü görə səbəb məkinə zəifli yola bilər. Amma burada səbəb yoxdur. Burda artıq tamamlıqdır. Çünki bilirik ki, e, deməli bəzən ola bilər ki, 3-ün qoşmalı birləşmələr, yəni e, mənim üçün gecə də gündüzdür, e, yayla qışın fərqi yoxdur. Düzdürmü? Gecə ilə gündüzün kimi üçün? Yəni mənim üçün. Artıq burada qoşmalı birləşmədir. Ona görə bu qoşmalı birləşmə olduğuna görə, yəni burada tamamlıq olacaqdır. Sonra Leman onu çox diqqətlə bir kəlmə sözünü nəzərdən qaçırmaq dinləyir. Belə dəhşətli, belə sirri etibar edib ona danışdığı üçün. Fikir verin, dıq qoşulub. Deməli nə olacaq? Səbəb olacaq. Çünki mən demişəm ki, dıq varsa səbəbdir. <coughs> növbətə dəyişib çox sözün ayr ayrılığında cümlədə təyin və zərf kimi işlədin. Artıq işlədə biləcəksiniz. Yəni çox e, ismə aid olanda təyin, felə aid olanda zərf yə olur. Məsələn, tutalım mən sizə deyirəm ki, cümlədə yazıram. Ki məsəl tutalım çox adam gəlmişdi. Fikir verin, çox nəyə aiddir? Adama aiddir. Yəni burada çox adam gəlmişdi. Burda çox nəhayət idi, adam aittir. Birdə var ki, tutalım deyir ki, ay uşaq, çox danışma. Burda artıq çox nəhayət idi, danışmı aittir. Yəni xəbər aittir. Ona görə bu zəfli idi. Yəni ki, buna haqqında məlumatımız var. Yəni İsmail olanda təyin olur, <coughs> fel aittiyində zəfli olur. 24-cü mətnində Mətkənin zəfli ilə səs qruplaşdı. Darıxmışam, müəllim. Yaman darıxmışam. Həlim səsin, isti nəfəsin üçün darıxmışam. Ağ saçların, bəyaz surətin üçün yaman darıxmışam. İndi baxaq burada. 1-ci. Darıxmışam müəllim, yaman darıxmışam. Düzdür? E, necə darıxmışam? Yaman. Burada artıq oldu nə? Demə təzə kəsfəy. Həlim səsin, isti nəfəsin üçün darıxmışam. Yenə deyirəm uşaqlar, burada səbəb deyil ha, bu üçün qoşmalıdır. Yəni tamamlıqdır. Artıq burada zəflərin səsinə görə tamamlılıq olduğuna görə seçmirəm. Ağ saçların, hansı saçların? Ağ burada İsmailtdir. Bəyaz sürətinin üçün yaman darıxmışam. Yenə yaman darıxmışam götürürsüz e, təzə şəzəfliyib. Sonra. Əlimdən tutub mənə yazmaq öyrədən yumuşaq əlinin hərarəti üçün. Məzəli, şirin dilin, nurani görkəmin, ağır yerişin üçün yaman darıxmışam. Baxaq, çox gözəl mətndir. Deməli əlimdən tutdu mənə yazmaq öyrədən yumuşaq əlinin hərarəti üçün e, yenə də baxın ki, üçün burada yenə qoşmalıdır və hərətin üçün nə üçün? Bu ortaq səbəb deyil, məqsəd deyil, tamamlıqdır. Məsələ şirin e, dilin, nurani görkəmin, ağır yerişin üçün yaman tarixmişəm. Yenə də o yamanlar artıq bildi, yəni təzə keşəfdir. Dərs vaxtı yorulduğumuzu hiss edəndə kiçik danışdığın kiçik nağıllar üçün yaman tarixmişəm. Yenə də orta üçün qoşum tamamlıqdır. Dəyərlı nəsihətlərin, məsləhətlərin üçün darıxmışam. Yenə də. Həyatımızın uzaq ə, uşaqlıq illərində müəllim, siməllim, sima dəqiqə həyatımızın uzaq ə, həyatımızın uzaq uşaqlıq illərində müəllim simanda sanki özümə bir ata tapmışdım. Atamı görməmişəm. Ata kimi sevdiyim müəllimim. Darıxmışam sənin üçün. İndi baxaq. Deməli, uzaqlıq, e, demə həyatımızın uzaq e, uşaqlıq eləyin. Hansı uşaqlıq yox? Burada yenə müəllimsin sanki özünə bir ata tapmışdım. E, deməli, atamı görməmişəm. Ata kimi sevdiyim müəllimim. Dayıxmışam sənin üçün. Yenə burada görürsüz ki, yoxdur. Yəni burada ösən üçün yenə yəni, tamamlıqdır. Ömrün ömrümün bu ahıl çağında sənə çox ehtiyacım var. Müəllimlərim çox olub amma sənin üçün dayıxmışam. İndi baxaq. Ömrümün bahalı çağlarında sənə çox ehtiyacım var. Deməli, e yenə də yoxdur. Mənim çox olub, amma sənin üçün dayıxmışam, yenə tamamlıqdır. Sənə tərzim etməyin, sənə təşəkkür etməyin, sənin təbaşırlı əlinə öpməyin vaxtı çatıb, lakin tapa bilmirəm səni. Eee, bu təlimə də e yoxdur. Deməli, özünü tapa bilməsəm də məzarını tapdım. Özü də lap atamın məzarının qonşuluğunda. Deməli özünü tapa bilməsəm də məzarını tapdım. Əzizəlləb atamın məzarının qonşuluğunda. İndi hara da qonşuluğunda? Və bu da görə bilərsiniz. Deməli hara da deməli atamın məzarının qonşuluğunda. Va artıq 3 formada götürüləcək. Yəni yer zəfliyi kimi, yəni harda tapdım deyir. Yəni məzarını tapdım. Deməli, atamın məzarının qonşuluğunda. Yəni bu formatda götürürsüz uşaqlar. Yəzəfliyi, təzəcə zəfliyidir. Yəni mən burada cümlələrdə, yəni hansı zəfli varsa, mən əsas burada nəyi fəğn etmək istəyirəm? Burada sizə əsas bilin ki, burada üçün, üçün. Səbəb məqsəd zəfliyi deyil. Yəni bunu mənə çıxmam mən söyləmək istəyirəm ki, o tamamlılıqdır. Qalanlarında isə, yəni <coughs> di mənim ola da gözümdən qaçsın vurdu. Məsələn, yaman dilik tərizləkəs zəfiyidir. Məsələn, burada artıq yer zəfliyi ola bilər. Miqdar zəfliyini üç görüm, həmin dəqiq görmək olmaz. Hansı səbəb məqsəd zətn burada desən yox idi. Hansı var idisə, yəni onu artıq ə, tapın. Darıxmışam, müəllim. Həm də gecikmişəm. Sənin təbaşirli ağ əllərini öpə bilmədim. İcazə ver. Məzhar daşını öpüm. Darıxmışam sənin üçün, müəllim. Çox darıxmışam. İndi burada da yenə e, deməli sənin təbaşırlı ağ əllərini öpə bilmədim. Deməli öpə bilmədim. Nəyi? Ağ əllərini, hansənlərini? Məsələn bir də e, deməli təhlil etsək deməli öpə bilmədimi götürdüyü bir düzdür. Deməli nəyi öpə bilmədim? Əllərini, hansı əllərini, ağ əllərini. Deyir sənin təbaşırlı ağ əllərini, təbaşırlı ağ əlləri. Bunlar həm həmçə <coughs> yəni, təbaşını ağ əlləri, təbaşır ağ, təbaşırlı ağ əlləri, yəni bu artıq sintaksis cətdən həmçinin istənilən təbaşırlı, verjul, ağ əllər hamısı təyin ediblar ikisi də. Ə, səndəki kənar qarda çünki yəli aldı. Ə, bax belə, yəni hansı gördüsə onu da yəcəy. Məsələn, icazə ver, məzar daşını öpüm. Öpüm nəyi? Məzar daşını. İtasev də yenə də xəbər olaraq gedilir. Yenə bu cümlələri bu formada qeyd edəcək. Yenə baxın hansıdır ki, təllisiz formatda. Darıxmışam sənin üçün, müəllim. Çox darıxmışam. Yəni darıxmışam. Baxın, burada məsələn darıxmışam. Nə qədər çox. Gördünüz, burada artıq nə oldu? Miqdar zəfli oldu. Hansı? Yəni varsa, məsələn, ə... baxın məsələn bu burada ə... Deməli uşağa deyirik ki biz vardı, yoxdu, bunlar ilə tək oluq. Düzdür? Var, yox xəbərdir. Bu elə-belə o, düzdür? Nə var, ehtiyacım var. Nə qədər? Burda artıq çox nə oldu? Təyin, səbəb. Yaxı biz demişük ki, təyin ismat aid olmalıdır. Ona görə bu formatda götürməlisiniz. <coughs> ən hansı ki, eee deməli miqdar zərfli idi, o felə aid olmalıdır. Məsələn baxın burada çox felə aid idi. İndi fikrinizdə as aparın, mətndəki üçün qoşmaları, dedik baxın səbəb deyil, məqsədli tamamlıqdır. Mətndəki zəfliyinə tapıb məna növlərini <coughs> və ifadə vasitəmiənləşdirin. metniniz zəiflikləri tapacaqsınız. Yəni hansı ki, məsələn, bax mən birindim ki, burada tərcəslərlə şəxsi zəifliyi var. Ondan sonra dedim, bax burada miqdar zəifliyi var. Sonra e, deməli, burada giriş zəifliyi var idi, deyəsən, hə? E, deməli özünü tapa bilməzsəm də məzarını tapdım özünüz özü də lap atamın məzarının qonşuluğunda. Aha, atamın məzarının qonşu. Deməli, atamın məzarının qonşuluğunda. Baxın, burada məsələn götürürsüz bu formada. Yer zəfliyi də harada? Atamın məzarının qonşuluğunda. Çünki atamın məzarının qonşuluğu, yəni atamın qonşuluğu belə də bu artıq üçüncü nöqtəni sözləşməsin göstərəcək və birləşib yer zəfliyini əmələ gətirir. Soyama nə kimi zəfniyyət tapacaqçı formada? Birinci abzasda hansı sözlər bir-birinin sinonimi ola bilər? Deməli, birinci abzasımız hansı idi? <coughs> ağ saçların bəyaz surətin. Götürə bilərsiniz bunu, bəli. Deməli, ağ saçların bəyaz surətin bu formada götürə bilərsiniz. Həlim cəsin istinin nəfəsin artıq burada mə Həlimlə isti bir birinin sinonimi götürməsiz. Yaxşıdır, çünki Həlimlə isti fərqli mənalarda işlənir. 3 səhv səhvi dediyi, sonra hansı sözləsinin təkcivət və daşımır? Niyə? Sintaktik vəzifə daşımayanlardır ki, bilirsiniz ki, köməcin itkisələrini götürəcəksiniz. Burada sanki falan var idi, düzdürmü? E, sintaktik və... <coughs> Deməli, sanki var idi burada, məsələn, bayaq gördüm. Deməli, o götürməyəcəksiniz. Deməli, burdakən yəni, köməcin itkisəsi hansı köməcin itkisəsi itkisəsidirsə, onu sintaktik vəzifədən çana eləyirsiniz. Ondan sonra ə e, deməli sonra götürməyəcəksiniz. Məsələn, tək halda ismin yiyəlik halı var idi bəylərlə. Hansı ki, yəni deməli belə deyək də, yəni harda ki tək yiyəlik hallı söz varsa, e, götürməyəcəksiniz. İndi məsələn, burada hansı e, sözü ki deməli, bir dəqiqə üzdə deməli məsələn qorxu elə məsələn elə təkmədəm. Məsələn təşini öyrənmişəm. Çünki. Məsələn xitab varsa bilirik ki, cümlə üzv kimi ə, deməli götürmürsüz. Yəni hansısa o cümlə üzvündən artıq kənarda qalır. Yəni bu e, hard ixtar gördük, kiməsin iksəsi gördük. <coughs> onu götürməyiniz. Və yaxud da tək yiyəlik hallı sözü varsa, yəni onu götürməyin. Amma məsələn, burada indi siz götürə biləcəyərsiz ki, məsələn, tək yiyəlik hallı məsələn, bax burada baxaq. Həlim səsinc, Həlim səsini, düzdür? İstin nəfəsin üzündə düşmüşəm. Yəni nə üçün darıxmışam? E, həlim səs üçün, isti nəfəsin üçün darıxmışam. Belədir. Məsələn, burada həlim səsin üçün, isti nəfəsin üçün. Xə, yəni, həmçinin istidlər bunlar artıq. Yəni bu formada götürəndə həlim səsin, deməli, deməli isti nəfəsin üçün darıxmışam. İndi nəfəsin üçün darıxmışam. Burada tamamlıq oluqda düzdür? Yəni nəfəsin üçün dərighmişəm, və eyni zamanda həlim səsinin üçün dərighmişəm. Sonra ağ səslərin və ya sürətin üçün yaman dərighmişəm. Əlimdən tutub mənə yazmaq öyrədən uşaqlıq əlinin hərarəti üçün, məsəli şirin, nurani görkəmin, ağil yeri şirin üçün dərighmişəm. Bəzən vaxt istidən də danışdığın kiçik ağıllar üçün ə, yaman dərighmişəm. Deməli burada üçün qoşulub bullara, ona görə də cümlədə sintaktik vəzifə kimi götürə bilərsiniz. Məsələn, sanki artıq ə, qoş modal sözdür, onu götürməyəcəksiniz. Sonra, ə, deməli, amma nı götürməyəcəksiniz, köməyici nitq hissəsidir lakini götürməyəcəksiniz köməkçinin itkisizsəsidir. Yəni köməkçi itkisizsələrini deməli burada xaric edəcəksiniz köməkçi itkisizləri çünki cümlə üzr kimi e, vəzifə daşımırlar. Sonra e, mətinlə bağlı suallar tərtib edin, yazın. Yəni mətinlə bağlı suallar tərtib edin. Bu mətindən söhbət gedir. Bu mətində özünüz üçün o qədər sualla tərtib edə bilərsiniz. İstər qrammatik cəhətdən, istər e, belə deyək də bədii, yəni formatda, yəni özünüz üçün e, hansı formatda müəllimlərimizin kədri necə bilə bilərik və yoxsa e, deməli götürün ki, yəni müəllim peşəsindən yaza bilərsiz, müəllim peşəsi barədə, yəni mənim peşəsi nə deyir, bu haqqda məlumat yaza bilərsiniz və yaxud da istə işte, qrammatik formada da qətə bilərsiniz ki, mətində hansı zərfliyin mən növünə iştirak edib və yaxud da ən çox hansı növdən iştirak edir. Bu formada özünüzü üçün təhlil edə bilərsiniz və yaza bilərsiniz. Mən qısa başla olaraq, yəni məlumat verirəm sizə ki, hamsını işlənməyə çalışmıram. Yəni sizə əsas izah etmək istəyirəm ki, yəni burada məsələn mənim məktəbində burada üçüncü sözü idi ki, üçnü görən kimi yazmayınsər məqsəd Cümlədə altını xətt çəkilmiş sözü göstərin deyir. Yəni bədii təyin, təyində təzələşəcəkdir. Baxın, bu soyuq, qara daş nə günəş şüası ilə qızır, nə də insan hənərcisi ilə. Soyuq qara daş, düzdür? Soyuq daş. Necə daş? Hansı daş? Artıq bu nədir? Təyindir. İndi e, də belə Şahinlə e, Juliana qarasına soyuq münasibət. Həmin dəqiqə nədir? Bədii təyindir. Çünki bədii formadadır. Münasibəti məcazi mədadı axı. Soyuq davranırdı. Heç baxmayın. Təzə hərəkət zərfliyi, çünki fel aittir. Dərin düşüncə nədir? Bədii təyindir. Üzüstə bədii təyindir. Çünki bədii təyində soyuq düşüncə, dərin düşüncə olar heç. Sonra dərin qaz. Deyək, quyunu genqaz, dərin qaz. Nədir? Təzə hərəkət zətfliyi idi. Amma dərin bir quyu asıldı. Hansı quy? Hansı bir quy? Dərin bir quyul. O oldu nə? Təkildir. <coughs> Mətndə zəfniyə tapıb məni övünəşdirin. Deməli, bu gün mövlana təmir üçün evə usta çağırdı. Düzdür? Usta ev e, usta çağırdı. Yəni çağırır ki, e, ustanı belə deyə də çağırır, tutalım, kimi çağırır? Ustanı. Tamamdır. Hara? Haraya evinə yer zəfliyi tapdınız. Həmin Şəxs işində başlayır. Məvlana, e, deməli tə, tələbələrindən, Məvlana'nın tələbələrindən bəziləsinin e, Xristiyan olduğunu anlayınca Zərafətla belə deyir. Yəni baxın bu da necə zərafətli tərz hərəkət var. Deməli yer rast geldiniz. Tərz zəhəkə rast geldiniz. Demə dinlərin ən sunucu və ən gözəli İslamdır. Sən də gözəl qəlbə sahib bir insansan. Yəni müsəlman olmusan ustasını saxlayır. Başını qaldırıb onunlara süzür. Sonra təmkinlə cavab verir. 50 50 ildir İsadlin deyən. Dinimi tərk etsəm utanaram. Bu əsdada içəri girən yenə də e, haraya girən yerzəfli və raslardır, yəni yerzəfli idi. Mövlana ustanın bu sözünü eşidib belə deyir. E, Müslümandır, Xristiyan da Allaha inanır. Din sahibi deyib, din siz deyil. Mövlananın bu e, izahından tələbələr utanır. I, usta rahat nəfəs alır. Tərz zəfliyini gördüz, yer zəfliyini gördüz. Deməli səbəb zəfliyi yox idi. Mərkəz zəfliyi yox idi. Deməli miqdar zərfliyi, deməli, e, hə, hə, bilirəm, burada 50 ildir. Xəbərə aiddir, düzdürmü? E, götürdüz, deməli, miqdar zərfiyində götürdüz, miqdar zərfiyində götürdüz, deməli, yer zərfiyini götürdüz, təzəlik zərfiyinə götürdüz. E, səbəb yox idi, məqsəd yox idi. Ondan sonra zaman zərfliyi. E burada, belə burda belə də eləyə bilərsiz. Dəyimlik. Bu e, mətndə biraz qarışıqdır. Demək 50 ildir isə deyəyəm. Düzdür? 50 ildir 1 götürüləcək yə burada. Yəni ildir, nə ildir? 50 ildir. Yo, 50 ildir 1 götürüləcək burada. Yəni xəbər olaraq 50 ildir götürəcək. Bitiş sif olmadan götürəcək. Ona görə burda heç buna aidət yoxdur. Eee Demə, bir gün Mövlana təmir üçün evinə usta çağırır. Həmin e, şəxs işinə başlayır. Mövlana ilə tələbələrindən bəziləri ustanın Xristiyan olduğunu anlayınca zarafatla belə deyir. Burda yer zəifini gördünüz, tərizəşə səfini gördünüz. Dilən ən sonuncu, ən gözəl İslamdır. Sən də gözəl gəl və sahib bir insansan, niyə müsəlman olmursan? <laughs> Yəni burada indi nə səbəbə müsəlman olmursan? Ə, belə səbəbi soruşur burada. Yəni cümlə indi mürəkkəb cümləyə çevirilib, belə deyək. Yəni bu siz onu çevirəndə burada aytdıq belə də ə, nə səbəbə müsəlman olmursan? Yəni səbəb zəfliyində görə bilərik. Usta işini saxlar, başını qaldıb onu susur. Sonra təmkinlə cavab verir. Nəticə cavab verir, yəni təmkinlə. 50 il isad dinləyən dinimi hər kəs də utanarəm. Bu ə, əsnada içəri girən Mevlana üstənim bu sözləri eşitdib belə deyir. Müslümən də Xristiyan da Allahə dinir. Aha. Burada deməli yez zəfliyini gördük, şəfa, təzə öləcək zəfliyini gördük. E, səbəb zəfliliyindəki necə yəni niyə müslim olsan? Yəni səbəbin burada, səbəbi burada artıq bunun səbəbini götürə bilərik. Başqa yoxdur. Ünəti <coughs> sualda fəeli birləşməni düzgün e, düzəldib, həm səhəmənə məqsəd. Yəni vətəni qorumaq üçün belə edə bilərsiz. Vətəni qorumaq üçün qələbə ə, qazanmaq üçün nə üçün? Yəni vətəni qorumaq üçün və qələbə qazanmaqdan ötrü, yəni qələbə qazanmaq ə, üçün deyə biləcəksiniz. Belə deyə bilərsiniz. Yəni bunu bu formada da yazmaq olar. E, deməli, səhv məksədcə cümlədir. Yəni qələbə qazanmaq belə ötrü deyə bilərsiniz. Yəni fərq eləmir burada hansı ola bilər. Qələbə qaz qəl qəl qazanmaqdən ötrü, foma deyə bilərsiniz. Vəssə mərkəzi zəfərlik kimi də ki, öz üstünə isteyirsiniz ki, yəni birinci deməkdir ki, səbəb zəfərlikindəki iş, xəbərdəki işdən necə baş verir? Əvvəl baş verir. Yəni vətəni qorumaq üçün ə, tutalım bilirsiniz ki, ə e, yola düşdük, düzdür? Artıq burada məqsəddir. Hələ yola düşüblər, sonra gedib vətənin e, qoruyacaqlar. Amma vətəni qorumaq, e, deməli, üçün, tutalım, deyəsən ki, e, şəhid oldular, düzdürmü? Artıq burada, deməli, e, belə deyə də, cümlədə baxın indi vətəni qorumaq üçün şəhid oldular. Şəhid oldular. E, xəbərdəki yəni iş qoruyublar ə sonra şəhid olublar. Düzdür, artıq burada nədir? Səbəb zəfliyidir. Yəni vətəni qorumaq üçün şəhid olublarsa bunlar birinci e, şəhid, yəni qoruyublar, o zaman şəhid olurlar. Deməli, iş əvvəl baş verir. Bu formada cümlə qurulur. İndi e, qələbə qazanmaq, qələbə qazanmaqdan ötürüdək ki, özünüz qurun bu formada yaza bilərsiniz. Nöqtəni yenə lazım olan şəkilləri artırın, qoşmaların uyğun olanı istifadə edib cümləni tamamlayın. Hə, İsmamohammad ağanın qayıqdan xilas edib onun xatırını qırmamaq üçün bu niyyəti qəbul edirdi. İndi İsmamohammad ağanı qayıqdan xilas edib onun xatırını qırmamaq üçün fikir verin, deyirik ki, e, səbəb məqsəd zəflidir. Səbəbdəki iş əvvəl baş verir, hərəkətəkindən, düzdür? İndi birinci e, xatırını deyək qırmamaq üçün bu niyyəti qəbul edirdi. İndi e, görün əvvəl baş verirdi yoxsa sonra baş verirdi? Yəni hələ e, səbəbdəki iş hərəkətdəki, yəni işdə, xəbərdəki işdə əvvəl baş verir, sonra baş verir. Xəlatəni qırmamaq üçün bu niqahı qəbul edirdi. Deməli, ən birinci qırmamaq üçün artırabilər. Yəni qırmamaq, oturu, qırmamaq görür, üçün qırmamaq görə düzgün sayılmır. Düzdür? İndi. Deməli, ismə məhmud ağını qayıqdan xilas edib onun xəlatlərini qırmamaq üçün bu niqahı qəbul edirdi. Birinci, deməli, qırmayıb ki, yəni qırmamaq üçün bu niqahı qəbul edirdi əvvəl baş güyüdə qırmadı, sonra ə, qəbul edib də. Deməli bu artıq nədir? Ə, məqsəddir. Çünki birinci ə, qəbul edib sonra qırmam qırmayacağınızı istəyirəm. Burada baxın, qəbul edəcək birinci sonra qırmayacaq də. Yəni məqsəddir. Max Məqsəd. Z. Əvvəl qırmayacaq, qəbul edəcək ona sonra qırmayacaq. Qəbul et, ə, etməsə qıracaq təbiq, amma burada deyir qəbul edirdi. Deməli qəbul edib sonra qırmayacaq. Sonra bunu da yazın, bunu da yazın. İndi artıq o üzdə yaza bilərsiz bular da. Məsələn, bax məsələn burada mən sənə, ə, nə göstərmək istəyirəm isə, sənə səndən nəyi seçisə saxladığım üçün fikir verin. Burada dıq artırmaq olardıq. Deməli dıq varsa nədir? Həmin dəqiq deyiniz səbəb sərfliyi idi. Səbəbi sərfliyidir. Sonra indi yəni, onu da düzəltə bilərsiz. Yəni mən hər şey desəm düzgün sayılmaz. Dağ başı ilə ətraf Azərbaycan Respublikası <coughs> bu sözləri deyir. Sözlə sözləşməsinə mübtəda mübtəda və yer zəfi kimi çıxış edir. Özünüz göstərə bilərsiniz ki, məsələn, dağbaşı sə... təlim sərin olur. Düzdür? Sərin olur. Nə dağbaşı. Bu artıq mübtədadır. Amma deyək ki, dağbaşında çoxlu qoyun quzu mələşirdi. Düzdürmü? Artıq dağbaşında, hara da, dağbaşında. Bu oca yer zəfi idi. Və sahib. məsəl, irəli gözəlliklərlə doludur. Məsələn, hara, amma irəlidə çoxlu ə, gözəlliklər var burdur harada artıq yəzəflikdir və sair. Sonra evvel qabaq sözlərini qoşma və zəf kimi işlərin 30-cu sualda. E, məsələ deyir ki, e, mən e, deməli sən məndən sonra gəlmişdin tutalım. Düzdür? Artıq bu da nədir? Qoşmadır. Bir də də var ki, məsəl deyəsən ki, e, Yəni sən məndən sonra gəldin artıq burada qoşmadı və cümlədə e, sintaktik vəzifəsi nə oldu? Yəni burada görək qoşulur. Hə. Yəni baxın, sən məndən sonra gəlmişdin. Düzdür? İndi burdakı sonra qoşma oldu. Düzdür? Bilə var ki, deyir ki, e, Məsələn deyincə dünəndən sonra dünəndən sonra heç yerə getməmişəm, təalim. Artıq burada isə e, zərfli idi. Zərf daha doğrusu, zaman zərfi. Və hər ikisinin sintaktik vəzifəsi ilə olaraq zərfli idi. Zaman zərfi də ikisə zaman bildirir. <coughs> Bu formada öyrətdiniz və yaxud üçüncə, məsələn əvvəl. Əvvəl düşün, e, su necədir? Artıq burada qoşmadır. Amma məsələn deyəsən ki, əvvəl yə, bu hadisə baş vermişdi. Nə zaman əvvəl? Artıq burada zərfli idi. Zərfdir, zaman zərfidir və cümlədə vəzifəsi olaraq ə, deməli zərfli idi. Belə hər hansı bir probleminiz yenə yəni, olsa, ə deməli yaza. Yəni burada 29-su, 30-du bu formada yazın, keçsin. Sonra 28-ci də 1-ci ilə 4-cüsini təhlil edim. Səhv etmədimsə 2-ni və 3-ü çaxdım ki, yəni özünüz yaza bilərsiniz. Sonra 27-də verilmiş sözlədə feili birləşmə düzəldib, həmin birləşməni sizə məqsəd zəfili kimi işlədin. Yəni vətəni qorumaq belə yaza. Vətəni qorumaq üçün yazdım. Qələbə qazanmaqdan ötrü. Yəni vətəni yəni məsəl üçün məsələn vətəni qorumaq görə vətəni, e, vətəni qormaqdan e, ötürü. Daha düzgün olması vətəni qorumaq üçün yazmaq yaxşıdır. Digərindəki yəni qələbə qazanmaqdan ötürü. Bu burada daha düzgün əmələ gəlir də, yəni. Ondan sonra hər bir halda yəni səbəb cümlədə istifadə edirsiniz ki, əsas bilin ki, səbəbdəki iş əvvəl baş verir. Amma məqsədə sonra baş verir. Sonra e, 26-cı sual idi ki, yəni burada da yenə də, yəni indi ola bilər ki, gözündən qaçsın hansı zəfli, əsas odur ki, bilmək, yəni istədim, istədim gördüm məsələn yer zəfliyi necə oldu, tən zəfliyi necə oldu? Səbəb zəfliyi gördüsən, niyə soruşub orada? Bu bədii təyini başa saldım, yəni məzazi məna dolmağın. Sonra burada e, 24-cü mətndə çox <coughs> dəyərli bir mətndir. Bu mətndə yenə də indi uzun mətn olduğuna görə mən istədim ki, bir xisin, yəni əsıl od mən nəyə başlamaq istədim? Orda 3-ün sözü görən kimi çaşmayaq ki, 3ün nədir orada. Onu başa salmaq istədim. Sonrakı zətfinin məna növlərindən, yəni miqdar zətfiyini başalдым orada. Sonra atam məzarının qoşuluğunda yer zətfiyini başalдым. Tərcəhə keç zətfiyini başalдым. Sonra e, göründü orada, yəni bəxir siz özünüzdə görünən nə seməksə zətfiyi varmı? 23-cü sualda da ki, necə 23-cü sualda kəç doğru da konkret cavablar var idi ki, yəni səbəb isə səbəb, məqsəd isə məqsəd səhv idi. Bağıqlar da onu izah elətdim. Yəni dıqdan sonra üç ötürü gəlirsə səbəbdir, maqdan sonra gəlirsə məqsəddir. Elə bu qaydanı bilinsə siz baxmağı biləcəksiz. Beləsiz dostlar, bəyəndisə like, bəyənmədisə dislike atın. Yorum yazın, sizin yorumunuz mənim üçün vacibdir.